bağışlayan Allah'ın adıyla. Hoş gördük sizlere, əziz tamaşaçılar. İffətin sədası Bakı şəhəri Global TV studiyasından sizleri salamlayır. Bugünkü verilişimizin mövzusu İslam dininin inkişafında qadınların rolu. Və qonağımız isə Əl Mustafa Beynəlxalq Universitetinin Qadın Araşdırmalar Fakültəsinin məzunu Zəhra Hüseynzadədir. Hoş gördük sizi Zəhra xanım və dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Mənə özür dilərim. Təşəkkür edirəm sizə və bu verilişiniz üçün uğurlar arzulayıram. Öz növbəmdə dəyərli və hörmətli izləyiciləri salamlayıram. Və ilk olaraq sizə belə bir sualla müraciət etmək istərdik. İslam dininin inkişafında qadınların rolu varmı? Çünki hər zaman söylənilər ki, qadın böyük qüvvədir və topluma tez təsir göstərər. Bəs İslam toplumuna necə? Qadının təsiri varmı? Qadının İslamın inkişafında böyük və möhtəşəm rolu olur. Yəni, biz tarixdə İslamın tarixinə baxdığında bu müxtəlif rolları görürük. Qadının müxtəlif rolları olur bu sahədə. Amma əsasən, bugünkü verilişi biz çalışırız qadının ictimai və siyasi baxımdan rolunu işarə edək bu verilişdə və bu barədə əziz və hörmətli izləyicilərimizə açıqlama veririk. O zaman belə bir sualla müraciət edək. İslamda qadının ictimai fəaliyyətlə münasibət necədir? Yəni, xahiş edərdik ki, bunu erkən İslam çağında nümunələrlə əsaslandırardınız. Xüsusən də Peyğəmbərimizin dövründə qadınların ictimai fəaliyyətlə məşğul olurdularmı? Bəli, əvvəla qadın insan ictimai bir varlıqdır və yalnız yaşaya bilməz. Mütləq insanlara ehtiyacı var və birlikdə yaşamağa uğurlu olduğunun üçün. Qadın da bunda istisna deyil və cəmiyyətin bir üzvüdür qadını. Burada bu baxımdan İslam kişi və qadına heç bir fərqli yanaşma göstərmir. Yəni, ictimai və siyasi baxımdan fərqləndirmir qadın və kişi. İslamın erkən çağında qadınların ictimai və siyasi rollarına baxdığında biz bir daha bizə aydın olur ki, oradan da İslam fərqləndirmir bu sahədə kişi və qadın. Amma nümunə olaraq daha yaxşı olardı ki, biz nümunələrimizi Peyğəmbərin öz evindən başlayaq. Peyğəmbərin öz evində Xədicə xanım, xanımın bildiyi kimi ticarətlə məşğul olan xanım idi və Məkkənin varlı xanımlarından idi. Və Peyğəmbərlə hələ ailə qurmamadan öncə, bu xanım yəni hələ Peyğəmbərlə naməhrəm olduğu zaman, iş baxımından, iqtisadi baxımından Peyğəmbərlə iş birliyi qurmuşdular və əməkdaşlıq edirlər. Yəni, Peyğəmbərə sanki sərmayə vermişdi, Peyğəmbər bununla Şama gedirdi, ticarətlə məşğul olurdu və onun gəlirində şərik idilər. O vaxtı qadınların bir çoxu iqtisadi, ictimai, siyasi baxımından rolları var idi. Misal üçün, Zeynəb adlı bir ətir satan xanım var idi. Evlərə gəlirdi, ətir satırdı və Peyğəmbərimiz onun daimi müştərilərindən idi. Yəni, bizim Peyğəmbər əgər doğrudan da qadrının ictimai və siyasi baxımından hansısa işləməyini biz baxsaydı, ən azından bəli, həm Xədicə xan, həm bu dediyimiz Zeynəb, ətir satan Zeynəb xanıma etiraz olaraq ən azından ətir almazdı. Amma deyilir tarixdə var ki, daimi müştərilərindən olur və heç bir etiraz bildirməyib bu məsələ. Və yaxud Fatimə-i Zəhra olsun. Xanım Fatimə-i Zəhra özü qadınlara dərs deyib və qadınlar hansısa bir problem olanda, hansısa bir sualın cavabını bilmədiyi anlarda xanıma müraciət edərdilər və öyrənərdilər. Və bu özü ictimai və siyasi bir iş sayılır xanım üçün. Və ondan əlavə Peyğəmbər vəfat etdikdən sonra xanım Zəhra məsciddə çox gözəl bir çıxış edir və bu çıxışında bilirsiniz, yəni çox bəli, o məsələdə yəni bu ictimai və siyasi baxımdan kiçik bir iş sayılmır. Və yaxud biz bunu xanım Zeynəbdə daha qabarıq şəkildə görürük. Xanım Zeynəb Kərbəla hadisəsindən sonra Kufədə və Şamda elə bir çıxışlar edir ki, çox sərt bir formada, yəni doğrudan da sözün həqiqi mənasında bir ictimai və siyasi işdir bu, belə bir çıxış və bu qədər sərt formada Yezidi ifşa etməsi
balaca işdəyir idi. Və böyük bir rolu var idi və o xanımın o söhbətləri qiyamət gününə qədər xanımlara, dərs olaraq, örnək olaraq qalacaq inşallah. Amma bu xanım Zeynəbin, baxın, sanki Kərbəladan sonra tarix bir məsuliyyət qoyur xanım Zeynəbin öhdəsinə. Bütün Kərbəlanın mesajlarını xanım Zeynəb daşıyır. Və İmam Səcəd Əleyhissalamla çiğin-çiğinə dövüşür. Əsarətdə baxırsınız ki, o mənanı çatdırmaq üçün ondan böyük rol ola bilməz bir qadın üçün. Öz vaxtının imamını da qoruyur. İmam Səcəd Əleyhissalam bir növ öz canını borcudur. Bəli, himayə edir. O hadisədə hətta İmam Səcəd Əleyhissalam şəhadəti çatdırmaq istəyəndə Həzrəti Zeynəb sallallahu onu qoruyur. Və elə bir vəziyyətdə şairin bir gözəl şeiri var burada, o xanımın əvvəl vəziyyətini danışır, əlavədə buyurur ki, qaçıram gah xeyməyə, gah da bəla səhrasına. Yəni, arada gedir, baxır o uşaqlar qalıb at ayaqlarının altında, bilmir onlara baxsın, bu tərəfdə imamı qorumaq lazımdır, İmam Səccad Əleyhissalama və başqa bir tərəfdən baxır ki, qardaşların başı kəsilir meydanda. Yəni, belə bir böhranlı vəziyyətdə bir qadın idarə edir və o idarəçiliyin nə qədər möhtəşəm olduğu, yəni heç açıqlamağa ehtiyac yoxdur və hamıya bəllidir. Amma qaldı ki, Peyğəmbərin vaxtında, Peyğəmbərin döyüşlərində qadınların iştirakı doğrudan da, yəni bir-iki kitab bunu qeyd eləmir. Müxtəlif kitablarda qeyd olunub ki, qadınlar bu döyüşlərdə iştirak edirlər və bu döyüşlərdə çox maraqlıdır ki, bu döyüşlərdə müxtəlif formalarda qadınlar iştirak edirdi. Bəzən olurdu qəhrəmanlıq şeirləri deyirdilər. Yəni bu qəhrəmanlıq o vaxtı qanunda belə idi ki, döyüş gedərək xanımlar təşviq niyyəti ilə olaraq o döyüşlərdə şeirlər deyirdilər və döyüşçüləri həvəsləndirirdilər, gücləndirirdilər və daha yaxşı döyüşürdülər. Həm elə iştirakçılar olurdu müharibələrdə, başqa yerlərdə olub ki, kitablarda yazılıb ki, yaralıları və şəhidləri şəhərə gətirirdi xanımlar. Və yaxud tibbi kömək göstərirdilər, yaralılara müalicə edirdilər, iç yardım göstərirdilər. Və bəzən hətta olub ki, qılınc əli götürüb döyüşməyə başlayırlar, çiğin-çiğinə, kişilərlə döyüşürlər meydanda. Bu məsələləri İbn-i Hişam 3-cü Əsiyyatun Nəbəviyyə kitabının 3-cü cildin 250-ci səhifədə vururlar ki, hətta Rüfeydə Əsləmi adlı bir qadına Peyğəmbər əmr edir ki, məscidin həyətində bir çadır qur və orada müalicə elə xəstələri. Yəni, Peyğəmbər özü şəxsən istəyir, şəxsən tələb edir ki, belə bir iş görsün. Və yaxud başqa bir kitablar var ki, Səhih Müslim 3-cü cild 1443-cü səhifə, Müsnədi Əhməd ibn Hənbəl 10-cu cild 324-cü səhifədə xanımların adlarını vurğulayır. Ümmü Səlim, Ümmü Sinan, Ətiyyə adlı qadın, Ümmü Umarə, Ümmü Sələmə, Ümmü Əymən döyüşlərdə iştirak edirlər müxtəlif formalarda və baxırıq ki, Peyğəmbər heç bir etiraz göstərmir bunlara. Və hətta maraqlıdır, Ümmü Umarə adlı bir xanım Ühüd döyüşündə iştirak edir və əvvəl su paylamaq işinə baxır. Döyüşçülərə su paylayır. Amma Ümmü Umarə görür ki, üstünlük müsəlmanlarda idi əvvəl. Ondan sonra vəziyyət dəyişilir və görür ki, Peyğəmbəri hansısa bir təhlükə gözləyir. Onda başlayır, məcbur olur, əlinə qılınc götürür və başlayır Peyğəmbəri müdafiə etməyə. Və orada Təbəğatun Kubra kitabında 8-ci, 41-ci səhifədə vurğulanır ki, bu xanım 12 nizə və qılınc yarası alır Peyğəmbərin uğrunda döyüşür ki, onu qorusun və 12 bərhətta qorumağa qalxır belə bir xanımlarımız olur. Və müxtəlif kitablarda, müxtəlif yerlərdə, müxtəlif formalarda vurğulanıb. Amma başqa bir kitab var, Əxvanul Vafidatü Minənisa, bu bizim ən qədim kitablarımızdan sayılır. Burada deyir ki, Muaviyyə bəzən görürdü ki, bəzi xanımlar gəlirdi onun yanına. Yandaşlara deyirdi ki, bu xanımın səsi mənə tanış gəlir, bilmirəm, harbını tanıyıram. Yandaşlar deyirdi, Siffin döyüşündə yanındadır, Əlinin qoşununda xanımlar var idi. Əlinin qoşununda o xanımlar şiirlərlə həvəsləndirirdi Əlinin qoşunu, bu o xanımlardır. Yəni, hətta Hazreti Əli Əleyhissalamın öz ordusunda belə olub belə bir xanımı. Və yaxud Əl-Cəməl deyir ki, Cəməl döyüşündə, hamı bilir Cəməl döyüşü nəyə görə olub, necə bitir, Ayşəni Hazreti Əli Əleyhissalam evə yollur. 40 üzü bağlı, silahlı, üzü bağlı, silahlı müşahiyyəti ilə Ayşə evə qayıdır. Deyirlər ki, Ayşə yolda çox narahat idi, danışırdı öz-özünə narahatlığını bildirir ki, Əliyə bax, məni 40 kişiyə tapışırdı,
və evə yolladı. Bu düzgün iş deyil idi. Və evə çatdıqdan sonra bu 40 nəfər silahlı girir Ayşənin evinə, üzlərini açırlar və Ayşə görür ki, bu 40 nəfər qadın imiş. Bu özü böyük bir sözdür. Yəni Həzrət Əli Əleyhissəlam düzdür, ola bilsin qadınları meydana həmişə gətirmir döyüş üçün. Amma bunu göstərir ki, yəni güvənir. İhtiyac durdu, duydu bu yerdə. İhtiyac olan yerdə bəli, xanımları çağırır və çox maraqlıdır. O, balaca bir hadisə deyildi. Ayşə o vaxtı, çox fitnə-fəsad vaxtı idi o vaxtı. Ayşəyə nəsə olsaydı, deyərdilər ki, Əli Ayşəni öldürdü. Yəni bu onu göstərir ki, Həzrət Əli Əleyhissəlam güvənirmiş bu 40 qadına. Yəni hər hansı bir insana etimad etməzdi o vaxtki dönəmdə. Və bu özü doğrudan da onu göstərsidir. Amma başqa bir yerlərdə deyirlər ki, Həzrət Əli Əleyhissəlam və yaxud Peyğəmbərdən belə bir hədis var ki, buyurublar ki, Əl-Mərəb Turakhanı və Ləysət və Qahramanı. Yəni ki, qadın ətirli güldür və qəhrəman deyil. Bəziləri belə deyil. Deyir ki, siz hansı ictimai siyasi roldan danışırsınız qadın üçün? Qadın ətirli güldür, qəhrəmanlı, ona yaraşmaz. Baxın, Peyğəmbər deyir, baxın, Həzrət Əli belə deyil. Biz bunun üçün izah olaraq deyirik ki, ərəb dilində Fars dili və ya Azərbaycan dili kimi deyil, qəhrəman, qəhrəman mənasını vermir. Qəhrəman yəni ailənin, o məişətin çətinliyini, o yükü bu qadının öhdəsinə qoymaq olmaz. Yəni qadının zərif olduğuna görə onunla zərif davranmalısın. Amma qaldı ki, o qəhrəmanlıq, baxın, elə həmin Peyğəmbərin, həmin Həzrət Əli Əleyhissəlam ki, bu hədisi deyil, öz vaxtında yeri gələndə qadın qəhrəman da olur. Qəhrəmanlığını da eləyib, ətirli gül olmasını da yenədə qoyur və o buna heç bir xələl gətirmir. Zəhra xan, siz yaxşı misallar çəkdiniz, amma tam fərqli və bəlkə də sizin dediklərinizə zidd hədislər də var. Məsələn, deyilir ki, Fatimə-i Zəhra əsla görünməsin deyə 7 qat çadıra atardı başına. Yaxud elə o xanımın özündən nəql olunmuş hədisdə buyurulur ki, ən üstün, ən dəyərli xanım odur ki, heç bir naməhrəm onu görməsin və o da heç bir naməhrəmi görməsin. Yəni, bəs bu mənə nə idi? Necə cavab verərsiniz? Bəli, çox gözəl şübhələrinizi işarə etdiniz. Birinci hədis ki, buyurduz ki, birinci hədis bu idi ki, heç bir 7 qat çadır axanım, 7 qat çadır örtəmir. Əvvələ bu hədisi mən çox araşdırdım ki, birinci mənbələrdə görüm hansısa tapazan, birinci dərəcəli mənbələrin heç birində yoxdur bu hədisi. Dedik ki, sonrasa ikinci, üçüncü dərəcəli mənbələrdə tapaq bu hədisi, orada da tapmadım bu hədisi. Yəni, bu hədis çox belə çıxır ki, birinci, ikinci, üçüncü dərəcəli mənbələrimizdə olmayan bir hədisdir. Amma baxın, siz bu hədisi gəlin belə baxaq. Deyək ki, görürsən, nəyə görə 7 qat çadır örtəlmiş? Yəni, insan özü düşünməlidir, fikirləşməlidir. Bəzi hədislər bilirik. Hər bir hədis əvvəla sənədini ölçmə lazımdır ki, görə bu sənəd baxımından nə vəziyyətdədir. Və bunu ağılla da ölçmə lazımdır ki, ağılla düz gəlirmi, yoxsa yox. Baxın, deyil, 7 qat çadıra. 7 qat çadıra görəsən, nə görə ehtiyac varmış? Yəni, bir halda ki, bir qat çadıra bunu hicabını kamil formada ölçəcəksə, bu ehtiyac olduğu hicabı təmin edəcəksə, nə görə ikinci qat örtülməlidir. Ola bilsin, yəni ancaq bu cavabı tapmaq olar ki, bəlkə bunun parçası küldən imiş ki, 7 qata ehtiyac olur. O da ki, yenə də uyğun gəlmir. Çünki o vaxtı xurma lifindən çox qalın parçalar belə bir hədislərdə, tarixi mənbələrdə belə bir şeylər görür. Və hətta xanım Zəhranın müxtəlif yerlərdə hədislər var ki, hətta gəlin paltarını belə evdə saxlamadı. Verdi yoxsullara, başqalarına. Və hətta deyir, bunların bir qoyun dərisi var idi. Bu Həzrət Əli Əleyhissəlam və Xanım Zəhra onu gecə yatanda üstlərini örtərdilər, səhər duranda ayaqlarının altına atardılar. İndi yəni o qədər elə bir vəziyyət idi. İndi bu xanım siz evdən çıxanda 7 qat parça, 7 qat hicab, yəni bu biraz sual işarəsi yaradır. Şimdi oradan da bu hədis biraz şübhəli hədislərə oxşuyur. Amma başqa baxımdan da baxırsınız, müxtəlif hədislər deyirlər xanımın haqqında. Yəni, bəzən elə düşünürlər ki, bu xanımın fəziləti olaraq deyilir bu hədislər. Amma xanım bəlkə də qiyamət günündə gəlib tələb edəcək ki, niyə görə elə bir hədislər dediniz ki, insanlar gülsünlər. Yəni, olmayan, ağılla düz gəlməyən hədisləri qoşurlar və uyğun gəlməyən halda bəzi hətta dindarlar belə gülürlər ki, bu nə hədisdir, bu nə sözdür, yetdi qat nə söhbətidir. Yəni, bir qat kifayət etmirmi? Yəni, bir halda ki, bir qatla bu adam hicabını qoruya bilərsə, nə ehtiyac var, neçə qata?
Və müxtəlif formada bu cavabları vermək olar, amma ki, hətta maraqlıdır, bunu da qeyd etmək lazımdır ki, Quranın tarixi mənbələrdə dəqiq formada heç kim deyə bilmir ki, o vaxtın qadınları hansı hicabdan istifadə edirlər. Onu heç kəs sübut edə bilmir konkret formada. Yalnız Quran ayəsi var ki, buyurur ki, وَلِيَضْرِبْنَ بِخُمُرْهِنَّ عَلَى جُيُوبِهِنَّ Yəni, o vaxt qadınlar baş örtüklərini elə örtüklər ki, qulaqları və boyunları görülürdü. Bəli, bu hətta Quran ayəsi var ki, dəqiq konkret bilmək istəsə ki, o vaxtda necə geyindirmişlər, başqa tarixdə görülmür mənbələrdə ki, dəqiq formada desin ki, qadınların geyimi nə idi. Ancaq Quran ayəsində buyurur ki, وَلِيَضْرِبْنَ بِخُمُرْهِنَّ عَلَى جُيُوبِهِنَّ Yəni, qadınlara deyir ki, baş örtüklərini sinələrin üstünə alsınlar ki, o qulaq və boyun hissəsi görünməsin. Yəni, bu ayə bunu göstərir ki, iki hissədən ibarətmiş. Biri baş örtüyü, biri də bədən örtüyü və bu birlikdə deyilmiş. İndi fikri baxımından hər halda fikrin dediyinə görə əsas məsələ budur ki, qadının üzündən və əllərindən başqa bədən hissələri örtülsün. Əlbəttə, təbii ki, onun öz şərtləri var, dar olmaması şərti ilə. İndi kimisə çadıra ilə, kimisə manto ilə bu hicabı yerinə yetirirsə, bu öz seçimidir. Hər ikisi də yəni, dəyərlidir, hər ikisinin də özünə görə dəyəri var. Əsas məsələ budur ki, o hicabı, o İslamın dediyi müəyyən fikdə deyilən həddi qorusun və o üzlə əllərdən başqa görünməyən hissələr, əlbəttə öz şərti var ki, dar olmamaq şərti ilə bu hicabı yerinə yetirirsə, hər bir halda çadıra da olsa, çadıra olmasa, mantı olsa da dəyərlidir və hörmətlə yanaşmaq lazımdır hər işlə. Hər bir gündür, İslamın sizlədir. Amma qaldı ki, ikinci dediyiniz hədis ki, bəs deyirlər ki, məsciddə bir şəxs sual verir Peyğəmbərə ki, qadın üçün ən dəyərli olan nədir? Və burada müxtəlif suallar verirlər, hələ bir cavab verir, amma Səlman və Peyğəmbər bunların heç biri ilə qani olmaq. Səlman bilir ki, bunun cavabı Xanım Zəhranın yanında. Tez gedir Xanım Zəhraya sual verir ki, bəs belə bir sual. Xanım Zəhra deyir ki, deyir, qadın üçün ən dəyərli olan budur ki, nə naməhrəm onu görsün, nə o naməhrəmi görsün. Bu məsələni biz əvvəl araşdırdıq mənbə baxımına görə necə sənədi nə yerdədir. Biz bunu birinci dərəcəli mənbələrimizdə görmədik. Amma ən qədim mənbə Dəaimul İslam kitabı müəllifi Qazi Numandır. 4-cü əsrdə yaşayıb və İsmailiyyə məzhəbin alimidir. Amma bu hədis özü sənəd baxımından mürsəldir. Demir kimdən deyib, sadəcə hədisi deyib və keçib ötəri formada. Amma Peyğəmbər burada bəzi indi şübhələr yaranır. Birincisi budur ki, Peyğəmbər bu sualı əvvəla niyə kişilərdən soruşur? Qadınlardan soruşsun. Yəni, desin, bu qadınlara aid məsələdir ki, qadın üçün ən dəyərli olan nədir? Kişilərdən niyə suallayır bunu? İkincisi budur ki, baxın, hədisdə deyir ki, Səlman qaçdı xanım Zəhranın yanına. Ki, Zəhrə bəs bunun cavabını bilirsənmi? Bu hədisin öz prizmasından yanaşır. Biz öz şəxsi fikrimizi demirik. Bu hədisin öz prizmasından yaşandı. Baxın, əgər bir halda ki, deyir ki, naməhrəm kişi onu görməsin, bəs Səlman xanım Zəhraya naməhrəm idi. Niyə tez qaçır deyir Zəhrə cavabı nədir? İndi kimisə deyə bilər ki, pərdə arxasından soruşdu. Yenə problemlidir. Bu hədis deyir ki, görməsin, münsiyyət də bulmasın, söhbət də eləməsin. Nəyə görə bir sualın cavabı üçün Səlma gedib Zəhraya müraciət eləməlidir? Bu sual, bu hədis biraz problemli hədis. Özü özünü inkar etmək istəyir sanki. Və başqa bir cavablar, əsasən bunu demək olar ki, baxın, bu bizim bəzi İslam hökmlərimizdə qurban gəlmir. Silik ərham çox əhəmiyyətli bir vacibdir. İslam təkidlə deyir ki, qonaqlarla görüşün vaxtı-vaxtında silik ərham. Baxın, bu görünməmək biraz qaçılmazdır qadın üçün. Qadın necə görünməsin? Bir tərəfdən deyir ki, silik ərham eləsin. Bu qadın istəyir geçsin bacısının evində. Bacısının evində bacısının yoldaşı var. İstər-istəməz onu görəcək. İstəyəcək geçsin yoldaşı ilə, yoldaşının ailəsi ilə silik ərham eləsin, görüşsün. Onun evində qaynı var. Qaynıla salamlaşmasın, danışmasın, alınmır bu. Heç bir şəkildə alınmır. Və başqa bir məsələ budur ki, doğrudan da bu alınası bir məsələ deyilsə, onda nəyə görə örnək olaraq gətirilməlidir? Bir halda ki, xanım Zəhra, xanım Zeynəb özü çıxır məsciddə, çıxış edir.
naməhrəm qətiyyən onu görməsin, alınmır. Və bu, özü ona nail ola bilmədiyi halda heç vaxt deməz ki, bu ən dəyərlidir qadın üçün. Yəni, bu, ağılla uyğun gəlmir ki, o qadının, o bəşərin, insanın nail olmadığını Allah Tağlı ondan istəmir. Yəni, qüvvəsinə uyğun ondan tələb edir. Bir halda ki, bu, buna nail ola bilməyəcək, onda nə olacaq onun ən dəyərli olmağı, necə demək olar buna? Və müxtəlif baxımdan baxırıq ki, bu hədisdə bəzi problemlər yaranır və bu hədisi biraz uyğun göstərmir oxuyucalara. Və başqa bir problem də budur ki, bu hədisi İslam bununla razılaşmır. İslam həmişə deyir ki, günahdan çəkin, amma cəmiyyətin arasında ol, cəmiyyətlə yaşa. Və belə bir baxımdan baxırıq ki, alınmır, uyğun gəlmir və insanın ictimai bir varlıq olduğuna görə bəzi problemlər yaranır. Və bu hədisi özləri bəhbəhlə deyən şəxslər özləri belə buna nail ola bilmirlər. Doğrudan da çünki alınmaz bir vəziyyətdir. Amma bu mənə elə gəlir ki, hardasa bu düşüncə, bu hədis, bu hədisi yaymaq özü qadına qarşı hansısa tarixi mənfi bir baxışın nəticəsidir. Yəni, sanki... Zamanda İslam baxışını düzgün çatdırmamaq. Bəli, yəni bu hardasa tarix boyu qadına qarşı mənfi baxışlar olur və bu onun nəticəsidir. Xanım, doktor Aminə Vədud Amerikada öz doktorantura dissertasiyasını yazanda orada qeyd edir, deyir ki, siz baxın, indiyə qədər Quranı təfsir edənlər hamısı kişilər olur. Deyir ki, bu Quranı təfsir etmək özü indiyə qədər kişilərin öhdəsinə olduğuna görə bu kişi təfəkkürü ona təsir qoyur. İndi bəziləri deyə bilər ki, bu feministcəsinə baxışdır, bu düzgün deyil. Necə yəni alimlər bunu kişi beyninə yazıb, nə demək istəyirlər, demək istəyir ki, təhrif edirlər Quranı. Xeyr, bu təhrif mənasına deyil. Biz özümüz həmişə feministlərlə qarşı çıxan adamlar olmuşuq. Bu sadəcə çox gözəldir, bunu daha yaxşı izah etmək üçün Şəhid Mütəhərrinin gözəl bir sözü var, Allah onu rəhmət eləsin. Buyurur ki, kənd müştəhidinin fətvasından kənd qoxusu gəlir. Şəhər müştəhidinin fətvasından şəhər qoxusu gəlir. Ərəb müştəhidinin fətvasından ərəb qoxusu gəlir, əcəmdən əcəm. Və yaxud başqa, bu gün qərbdə metodologlar deyirlər ki, hər bir şəxsin elmi düşüncəsində onun tərbiyə aldığı ailə, onun gördüyü ətraf çevrə, onun oxuduğu romanlar, onun baxdığı filmlər təsir qoyur. İndi baxın, bunlar təsir qoyandan sonra bir müştəhidin fətvasına onun kəndi və ya şəhərli olması təsir qoyandan sonra bir təfsir edənə onun kişi və ya qadın olması sizə təsir qoymaz, təbii ki, qoyar. Yəni, bəzən istəmədən o insanın təhtə şuurunda var, içində var. Yəni, indiyə qədər bunun düşüncəsini belə alındıran məsələlər var. Yəni, bu indiyə qədər belə tərbiyyədir, bu indiyə qədər belə bir ailədə böyüyür, bu indiyə qədər belə düşüncələr içində olduğuna görə bunun təhtə şuurunda, yəni özü istəmir. Bu şəxs özü istəmir ki, qadına qarşı danışsın. Amma bunun beynində bəzi düşüncələr var ki, istər-istəməz onu qadına qarşı danışmağa yönləndirir. Yəni, o insanın özünün xəbəri olmadan o məsələyə elə baxır. Səbəb olur ki, belə bir problemlər yaransın. Bəlkə də buna görədir ki, böyük müştəhidlər hətta, dini alimlər hətta deyirlər ki, xanımlar müştəhid olmalıdır. Müştəhid olmalıdır. Bəli, deyirlər ki, bizim xanım müştəhidələrimizə ehtiyacımız var. Deyirlər, bəzi məsələlər var ki, kişilər onu yaxşı anlaya bilmir. Kişilər o məsələdə aciz qalır. Qadın müştəhidələr olmalıdır ki, qadının o vəziyyətini yaxşı anlasın, yaxşı qərar versin, yaxşı araşdırsın. Onun üçün qadın müştəhidələrə ehtiyac var. Yəni, hətta bu qədər bu ehtiyac, bu boşluq hiss olunur və qadınlardan tələb olunur. Zəhər xan, bəlkə elə ən yaxşısı budur ki, qadın evdə oturub ailəsi ilə məşğul olsun. Doğrudan da qadınların ictimai fəaliyyətinə nə uzunluq? Bəli, baxın, bizim cəmiyyətdə nə qədər ehtiyac var ki, adi heç nə yox, qadın həkimlərinə, qadın terapevti, qadın ortopedi və yaxud qadın nevropatologu. Yəni, bəzi qadın xəstəlikləri var hətta.
onda qadın həkimlər olmalı və yaxud heç qadın xəstəliyi olmasın. Nəyə görə o boşluq olmalıdır ki, qadın kişi həkimlə müraciət etsin? Bu tərəfdən deyirlər ki, qadınlar maksimum naməhrəmlə ünsiyyətdə olmasın. Başqa tərəfdən deyirlər ki, qadın bəs həkim lazımdır qadına. Nə eləmək lazımdır? Boşluq var burada. Baxırıq, qadın polisi lazımdır, gömrük işçiləri qadın olmalıdır yoxlanışda və yaxud qadın cinayətkarları ilə qadınlar maraqlanmalıdır. Və bunlar hamısı yenə qadir buna ki, qadın təhsil almalıdır. Qadın təhsil almadığı müddətdə bunlar, bu boşluqlar heç vaxt olmayacaq. Və qadının təhsili onun bütün sahələrdə ehtiyacını təmin edir. Qadınlar bugün təhsil almadığı zaman, bugünkü bəzən düşünürlər, 3-cü, 4-cü sinifdən qız uşağını çıxardır məktəbdən. Deyir, yaxşısı budur ki, qız uşağı evdə olsun. Baxın, elə belə hədislərə istinad edir. Deyir, naməhrəm onu görməsin. Bəli, 3-cü sinifdədir, artıq naməhrəm onu görməməlidir, qızı qapadılar evə. Bu uşaq nə olacaq? Bu gələcəyin savadsız anası olacaq. Gələcəyin savadsız anası savadsız övladlar yetişdirəcək. Savadsız övladlar savadsız cəmiyyət yetişdirəcək. Və cəmiyyət olacaq savadsız. Və yaxud dindarlar olacaq savadsız. Və buna ən çox kim sevinir? Düşmən. İslamı sevməyir. İslamın düşməni sevinəcək ki, bəs İslam axır zəiflədi. Nəyə görə? Çünki yanlış düşüncələr. Həqiqi İslamı tanımadı və yolunu azdı. Amma əslən baxanda İslam bununla razılaşmır. İslam elm əhlidir, elm tərəfdarıdır. İndi o özü ayrı bir mövzudur ki, İslam elmə nə qədər dəyər verir? Onun kişi və qadın olmağına asılı olmayaraq elmə üstünlüyü verir. Və onu vacib bilir qadın üçün də, kişi üçün də. Amma müxtəlif şəraitlərdə, müxtəlif təşkilatlarda lazım olur. Görürsünüz ki, kişilər o ehtiyacı, o boşluğu hiss eləmir, hansısa təşkilat yaratmaq lazımdır. Qadınlar onu özləri anlayırlar, özləri maraqlanmalıdırlar, təşkilatlar yaratmalılar. Amma bunu mütləq yaddan çıxartmaq lazım deyil ki, qadının ictimai və siyasi haradasa iştirak etməyi, ictimai və siyasi rolu olmağı, bu o demək deyil ki, İslamın sərtifəsindən çıxsın. İslamın şərtlərinə riayət edərək səhnədə olmalıdır qadın. Hicab ilk addımdır. Yəni, elə düşünməsinlər ki, hicabı varsa artıq bu kimlə istəsə söhbət edə bilər, hara istəsə gedə bilər. İslamın ilk şərti qadın üçün hicabdır. Hicab əslində həm forma olmalıdır, həm məzmun. Yəni, hicabın məzmunu budur ki, hicablı bir xanım bilməlidir ki, onun beyni və gözü də hicablıdır. Yəni, artıq naməhrəm ünsiyyət qurduqda, başqa bir lazım olmayan yerdə, hansısa bir günah məclislərində, hansısa bir lazım olmayan ünsiyyətlərdə qadının orada əməllərindən hicabını tamamlamaq. Bəli, əslində, yəni həqiqi hicab ondadır. Yəni hicab ilk addımdır onun üçün, iffətli olmalıdır. Bu hicab onun üçün bir qala olmalıdır ki, naməhrəm cəsarət edib o qalaya daxil ola bilməsin. Yəni hətta onunla səmimi bir ünsiyyət qurmağa belə cəsarət etməsin ki, o qala ona imkan yaratmamalıdır. Bunların hamısını nəzərə alaraq, amma əsas da budur ki, qadının ən dəyərli vəzifəsi analıq və həyat yoldaşına bir ziyan vurmasın. Yəni, belə olmasın ki, qadının haradasa ictimai və siyasi rolu var deyə bu analıq və həyat yoldaşı olmağında qüsurlar yaratmasın. Yəni, ən gözəl ana, ən yaxşı həyat yoldaşı. Bəli, mani olmadan bir-birinə xələl gətirməsin. Və məhz buna görə də bəzi alimlər elə düşünür, elə məsləhət verir ki, çalışsınlar, qadınlar iki rejimdə işdə işləməsin. Yəni, səhərdən günortaya qədər işləyirsə, günortadan sonranı ailəyə həsr etsin. Və yaxud səhərdən günortaya qədər evdə ondan işlə, yəni xələl gəlməsin analığına və həyat yoldaşına. Səbəb olmasın ki, o qədər yorğun olsun ki, artıq övladına və yoldaşına qoymağa, baxdarmağına bir taqəti qalmasın. Verilişimiz sona çatdı. Gözəl söhbət üçün sizə təşəkkürümü bildirirəm. Yenə deyəm, dəvətinizi qəbul edib gəldiyiniz üçün çox sağ olun. Təşəkkür bildiririk sizə. Və eyni zamanda Global TV studiyasına və əməkdaşlarına təşəkkür, İffətin Sədası adından təşəkkürümüzü bildirmək istərdik. Sağ olun, gələn görüşmələrə. Allahumma salli və səlləm.